o döyüşçü yoldaşlarından 10 saatlik bir material hazırlanıb. Heç onlar bilmədən çəkilişlər gedib, yəni mənə istəyirdim ki, tam öyrənim, Muxtar necə şəhid olub? Muxtar necə deyim şəhid olub? Demək, bunlar yaralıları başlayıblar çıxartmağa. Amma yaralıları da necə çıxardılar? Bunlar Muxtarın həm bədənli idi, həm biraz, bilirsiniz, necə deyim, hündür boyluydu. Onlar da elə bir bunları o şahin gözlə baxırlar və snayperlərə ötürürlərmiş ki, bax, iminlə yaralayın onları. Ona görə Muxtarın birinci növdə snayperlə ayağından vurmuşlar. Ayağından da yuxarıdan. Ben onu qanaxma ilə sonra şey olub. Demək, o da 3 dənə yaralını çıxardı. Dördüncüyə gedən də, indi uşaqlar deyirlər ki, Oğuz adlı həmin döyüşçü yoldaşı var. Deyir, mən nə qədər yalvardım ki, Muxtar, getmə. Yəni sən, mən də getmərəm də heç vaxt, yəni ölümə gedirsən. Əlimi elə vurdu ki, mən onu necə qoyum orada? Necə qoyum? Geri gələndə həmin adam soruşub ki, bəs, mən sənə dedim axı, ona bir neçə güllə dəyib. Deyəsən, komandir deyib onu. Ki, bəs o yaralı deyil də, şəhid olub. Hə, o sənə nə dedi? Komandir Muxtara soruşub. Deyir, mən çatanda o artıq sağ idi. Deyir, dedi ki, Muxtar, mən bilirdim sən gələcəm. Mən bilirdim sən gələcəm.